Azərbaycan hər zaman çox əsrli tarixi və mədəniyyəti ilə seçilib. Adını qızıl hərflərlə yazılaraq nəsildən nəslə ötürən şəxsiyyətləri ilə fəxr edib. Professional musiqi mədəniyyətimizin, Azərbaycan bəstəkarlıq məktəbinin banisi, özündən sonra böyük bir irs qoyan Üzeyir Hacıbəyli əsrlər keçsə də, ölkəmizin tarixindən silinməyəcək bir ada çevrilib. Heç də təsadüfi deyil ki, onun dünyaya gəldiyi tarix 1885-ci il 18 sentyabr xalqımız üçün bayram təqvimidir. İmumili lider Heydər Əliyevin 1995-ci il fərmanı ilə hər il bəstəkarın doğum günü ölkəmizdə milli musiqi günü kimi qeyd olunur. Üzeyir bəyin Azərbaycan mədəniyyətinə göstərdiyi xidmətlər tükənməzdir. O, 1908-ci ildə Hacı Zeynalabdin Tağıyevin teatrında tamaşaya qoyulan Leyli və Məcnun operası ilə nəinki Azərbaycanda, müsəlman şərqində opera sənətinin əsasını qoydu. Dahi və vətənpərvər ruhlu bəstəkar milli musiqi xəzinəmizi yeni-yeni janr və formalarla zənginləşdirib. O, üç musiqili komediyanın, muğam operalarının, marş, kantata, fantaziya, mahnı, qəzəl romansların, kamera və xor üçün həmçinin instrumental əsərlərinin müəllifidir. 1919-cu ildə Əhməd Cavadın sözlərinə yazdığı himn isə bugün də ölkəmizin dövlət atributlarından biri kimi uşaqdan böyüyə hər bir vətəndaşımız üçün doğmadır, əzizdir. Bəstəkarın yaradıcılığının uca zirvəsi isə şərq və qərb musiqi ənənələrini üzvi şəkildə birləşməsi ilə klassik opera ənənələrini özündə təcəssüm etdirən, həmçinin milli köklərə dayaqlanan Koroğlu operasıdır. Yarandığı gündən bu günə qədər bu möhtəşəm əsər uğurla qoşa addımlayır. Təbii ki, bu da Üzeyir musiqisinin mötəbərliyinin və təkrar olunmazlığının bariz göstəricisidir. Onun özündən sonra yaratdığı məktəb və yetişdirdiyi bəstəkarlar nəsli də bütövlükdə Azərbaycan mədəniyyətinin ən parlaq simaları kimi musiqi tariximizin formalaşmasında böyük rol oynadı. Üzeyir bəyin fədakar və qayğıkeş müəllim kimi göstərdiyi xidmətlər əvəzsizdir, unudulmazdır. Bugün də Azərbaycan professional musiqi mədəniyyətinin təbliği və inkişafı istiqamətində görülən hər bir addım dahi bəstəkarımız Üzeyir bəyin irsinin davamı kimi onun xatirəsinə olan ən böyük ehtiramdır.